Gelmişəm kızının Qarabağ kəndində rəsm çəkmək. Çox sağ ol, mübarək. Səni bilsən nə gətirib bura, rəssam desin. Sən babaların bu şəhətdən olduğuna görə səni qan çəkib gətirib bura ki, bura bizim də rəssamımız olsun. Azərbaycanın gözəl rəssamları olub, xüsusilə xanım rəssamların olub. Mən bu balaca xanım rəssamımıza da uğurlar arzu edirəm. Arzu edirəm ki, gözəl gözəl onun çəkdiyi rəsm əsərləri Azərbaycanı bəzəsin, dünyanın sərgi salonlarını bəzəsin. Uğurlar diləyirəm sənə qızım. Gözəl gözəl əsərlərin hər yerdə olsun. Gözəl əsərlər çəkəsən. Sağ ol.